çünki daha belə dəyə təsiri, daha diqqət çəkici səhnələrdir. Yəni bu da oradan belə bir nəticəyə gəlir ki, yəni ki belə bir səhnə olmalıdır o. E variant. Yani. 31-də yenə yəni, keçmiş zamandan danışır. We went to Japan. Biz Yaponiyaya gedəndə. Keçmiş zamanda da zaman bu tox cüməsi tərzləşməlidir. Keçmiş zamandır deyəm. E variantını çıxacaq. Baxın deyir ki, biz Yaponiyaya gedəndə, ə, deməli bizim özümüz üçün heç nə etməyimizə ehtiyac yox idi çünki yapon ev sahibləri hər şeyə hər şeyə maraqlanırdılar da yəni hər şeyə diqqət qayə göstərirdilər. Yəni eyni zamanda olan bir şey idi. Bunlar Yaponiyaya gedəndə baş verən proses təsvir olunur. Bunlar Yaponiyaya gedənə qədər olub bitmiş proses deyil ki, e, deməli orda biz e, bitmişdi işlədəyik. Ona görə e, deməli A B variantını D variantına çıxırıq, qalır C variantı. Yəni, sadece hər ikisi sadəcə keçmiş zamanda eyni vaxtda baş verən bir prosesi təsvir edir. 32-də deyir ki, mən mətbəxdən gələn bir səsi eşitdim. Acgöz qardaşım deyir, yəqin ki, yenə nə isə yeyir. Yəni I hear eşidrəm. Pa, e, yəni burada indiki zaman istədip digi iki nəfərin burada dialoqudur. Bu da deyir ki, açüz qardaşım indi yeyir. Yəni hal-hazırda orada yeyir ki, bu bu səsi indi eşidib, davamlıca zaman verməli idik. Ona görə ya A ya D variantı idi. Out to be yeməlidir. Ma Məmlə, ya expectation, ya, nə bilim, advice falan məsləhət yoxdur burdakı D-nişdədə deduction var. Yəni yəqin ki, evdə bu üçüdür. Fikirləşir ki, mətbəxtdən səs gərsə qardaşı da ac göz olduğunu xüsusi vurğulayır bu arada qırıydı. Deməli qardaşı nəsə yeyir orada bu dəqiqə. Nəsə yeməkdə olmalıdır. Ona görə bu səs gəlir. A variantı deduction olduğundan görə. Deməli 33-də deyir ki, bilirsən ki, dərsdə dəntən təxirə salındı çünki binadakı istilik sistemi işləmirdi, belə deyək. Bu da deyir ki, xeyr, yəni bilmirəm, amma deyir Anyway, istənilən halda mən iştirak edə bilməyəcəydim çünki bütün gün qrip vəziyyətdə yataqda idim. E, yəni bu mümkün olmayacaqdı. Possibility var və ya bunu bacarmayacaqdı drop gəlməyə çünki grip edib hiss elir də özünü və dünənən danışır deyə modaldan keçmişdən danışırsa, yəni olub bitmiş bir şeydir. Dünən qrip imiş, bəlkəçə bu gün qrip deyil. Ona görə modaldan sonra bitmiş işlətməli idi. Ya C ya idi, ya E variantı idi. Dnişə də bilmərik çünki dünənən danışır, orada indi bitmişdi. C də də deduction var, nəticə çıxartmaq bir şey yoxdur. Sadəcə deyir ki, onsuz da iştirak edə bilməyəcəydim, bilmək bacarmaq deyə tərcümə edirik. Deməli doğru cavab E o sözdə də deyir ki bilirəm ki iş axtarmalıyam amma mənim bacarıqlarıma sahib birisi üçün belə deyək o qədər az iş olur ki o qədər yəni bu belə deyək düz qabiliyyət bacarığını güvənmir deyir yəni bu Mənim kimi kabeləsiz bir iş üçün, üçün, az qabiliyyətli olan biri üçün iş tapmaq çətindir. Amma deyilir biliram ki mən iş e, axtarmalıyam. Yəni burada I know ikinci yaşda are indiki zamanda keçmiş zamanlıq bir şey yoxdur. A variantı, D variantı, E variantdan çıxırıq. Yenə də must have looked verə bilmərik. Mən bilirəm ki mən iş axtarmalı idim axtarım yol mal idi. Nəticə çıxarılacaq bir şey yoxdur. Cəb B variantıdır. Yəni bilirəm ki, bunu etməliyəm, gərək iş axtarım, iş axtarmalıyam, amma ə, iş yoxdur bizimdə dedikdə desək. De de Out çuluk B. 35-də birinci tərəf yenə zaman bədəx cümləsidir. Bankda işləyəndə eyni kompüteri də işlədərdim. Yəni keçmiş zaman var və zaman cəhətdən uzaşmalı, çünki zaman bədəx cümləsidir. Ona görə e, deməli, hə, bu arada nit indiki zamanda səyə çıxaq must have used might have used verə bilmərik niyə? Nə deduction yoxdur, nə possibility yoxdur. İşlətmiş olmalı idim, işləyəndə, yəni həmin ana qədər olub bitən bir şey yoxdur. Həmin an iş müddətində, bankda işlədiyi müddətində baş verən prosesi danışır. Ona görə ə, deməli ya A, ya B variantı idi. Şut da yəni əslində birinci səhvdə düz gəlməyəcək. 100dən daha doğru olar ki, bankda bu kompüteri işlədərdim, ardımərdim. Yəni orada olanda da daim olaraq bu kompüterdən istifadə edirdim. Buna görə də deyir indi yeni işimdə də buna, deməli, adaptasiya olmaqda belə deyək, ona uyğunlaşmaq, onunla işləmək mənim üçün daha asan olacaq. Yəni olardı. B variantı doğru cavabdır həm də A-da ikinci tərəfdə quddu possibilitydir. Yəni bu birinci əgər bankda işləyəndə eyni kompüterdən istifadə edibsə, indi də ondan istifadə etmək üçün asan ola bilər. Hələ bu ehtimaldan danışa bilməz. Artıq bunu istifadə edibdi, indi 1 ildə, 17 nə qədər işləyibsə. Yəni burada konkretlik olmalı idi. Hər hansı bir ehtimaldan söhbət getmirdi. Bir şeyə kim uzun müddət istifadə edib, o